İki dövlət, bir millət, heç sual sorğusu yox. Hansı bir dövlətinsə bizim kimi ordusu yox. Neçə dövlət yığılıb gəlsə yenə qorxusu yox. Kürəyin söküyübdür qardaşa Azərbaycan. Yaşa Azərbaycan. Dilimizdə bir şüar var, yaşa Azərbaycan. Yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan. Yaşa Azərbaycan. Torpağım nə olur gəl, məzarında qurban olum, ağlayım məzarında, əziz torpağına qurban olum mən qardaşım. Qaqa mənim hər şeyimsən, nə olur gəl, nə olur gəl qaqa, qardaşımcan. Bu şeiri sana uygulamışam, məzarında ağlama, qurban olum məzarında ağlama. Atacan, yapma bunu, ah qardaşım, qaqam mənim, nə eləmişəm, keçmişdə nə eləmişəm, sana eləmişəm. Üzrlü say məni, bağışla məni, qurban olum məni aff et. Nə olur, sənsiz darıxmışam, nə olur, yardımına ehtiyacım var, gəl məni qurtar. Hər gün səni yuxumda görürəm, hər gün, üzrlü say qaqa, məzarında gələ bilmirəm, məzarında gələ bilmirəm. Gəl, nə olur, nə olur gəl, yalvarıram gəl, sana qurban olum gəl. Hər şey sənin əlindədir, nə olur, gəl qaqa, qaqa, qardaşım mənim, qardaşım mənim, məzarında gəlib ağlayırıq, gəl məzarında gəlin ağlayırıq. Vətəni sən əsgərlikdən gələndən sonra mən sənsiz darıxıram qaqa, elə bilirsən gülməyimə baxma, amma mən sənsiz darıxıram, gəl qurban olum gəl, əziz qardaşım, mənim hər şeyimsən, gəl nə olur, gəl bir gəl, yalvarıram, sana yalvarıram nə olur, ayağın altında ölüm, gəl qurban olum gəl, Allahım, nə olur məzarında ağlamaqdan göz yaşlarımız silinməyib. Elə bilirsən sən insan gülməyinə baxma, amma sən sənsiz darıxır. Gəl, gəl sənin həmişə uğrunda gəl, qurban olum qaqa, yalvarıram, ağlayaraq, sızıldayaraq, gəl qurban olum. Mənim qardaşım, qururum qardaşım, əziz qardaşım, mənim vətənim qardaşım. Sən vətəndən gəldin, bizə qurban getdin. Nədən? Sən bizi tək qoydun, getdin qaqa. Nə olur gəl, yardımına ehtiyacım var. Nə olur gəl, yalvarıram gəl, ayağın altında ölüm gəl, yalvarıram, qurban olum, hər şey sənin əlindədir, nə olur. Nə olur yardımına ehtiyacım var, nə olur. Hər şey sənin əlindədir, nə olur. Qurban olum qaqa, hər şey sənin əlindədir. Gəl məzarın qardaşım, məzarın qardaşım mənim. Məzar içində ölmədim mən, yaşamam. Bir balaca uşaq atacan deyirdi, gəl, gəl toyunu görək. Sənin heç şeyini görə bilmədim, qardaşım, gəl, əziz qardaşım, xan, mən sənin üçün darıxmışam, gəl qurban olum, gəl, hər şey sənin əlindədir, nə olur, qurban olum, gəl, mənim əziz qardaşım, Vaska. Səni sevmişdim mən, nəyə görə məni aldatdın? Mən bu qızı istəyirdim, çox istəyirdim. Mən bilmirdim başqası ilə nişanlanan, bilmirdim. Amma bilmirdim başqası ilə nişanlıdır, mən bilmirdim. Birdən gedib qardaşına deyib ki, birdən gedib qardaşına deyir ki, bu məndən əl çəkmir. Qardaşı gəlib deyir ki, mən deyirəm, onu istəyirəm, ürəyimdən istəyirəm Aysu, sən çox istəyirəm Aysu. Elə bilsə sən mənim qəlbimdən çıxmayıbsan. Aysu, gəl. Gəl, sev. Səni sevmək istəyirəm, səni sevirəm. Sənsiz ayrı dura bilmirəm. Dura bilmirəm. Ürəyim götürmür. Qəlbim götürmür. Nədən? Nədən götürmür? Heç kim bəni istəmir. Mən xəstə uşağam deyən heç kim bəni istəmir. Nədən? Nə annem, nə anne, heç kim bəni istəmir. Məni ancaq sevgi qurtara bilər. Mən sənin sevginlə etiraf edirəm. Nə olur? Sevgilim, gəl mənim, Aysum mənim. Sənin üçün hər şey yaparım. Amma gəl. Amma bir şey unutma ki, o sənə xoşbəxt eləməyəcək. Mən bir gül gətirdim. Amma sən bunu qəbul etmədin. Getdim başqası ilə. Nədən? Nədən bunu? Nədən bunu mən hər şeyimlə elədim? Yapmadım, etmədim. Mən nə varam ki? İşləyirəm, qazanıram. Əziyyətimlə, zülümlə qazanıram. Amma hər şeyim yaxşıdır. Qurban olum. Allah, mən bu qızı həqiqətən istəyirəm. Aysu canım mənim. Mənim Aysum nişanlı olmamışdan qabaq. Hər şey səndən olur. Qurban olum. Gəl, əziz vətənim. Gəl mənim sevgilim, aşkım. Sən məni sevgisiz qoydun, getdin. Nədən? Nədən axı? Nədən mənim həyatımla oyun oynadınız? Nədən mənim həyatımla oyun oynadınız? Nədən mənim həyatımı çox sıxdınız? Çox əziyyətə saldınız. Amma bir şey unutma ki, mən bu xalq ədaləti bulacağam. Get, sən öz yerinə, mən öz yerimə. Get, həyatınla yaşa. Əziz vətənim, əziz sevgilim mənim. Aysu, Qasim xanlarım. Sevdim Aysu və səni çox sevmişdim. Nədən? Nədən axı? Məni yaxaladınız. Nədən mənim pulum yoxdur? Deyin, indi kasıblamışam, deyin. Hər şey sən. Xəstə uşaqsa deyiləm. Mən çox hər şeylə. Allah'ım köməyi. Vətənim, qurban olum mənim.